2020-ci il sentyabrın 27-sindən başlayaraq 44 gün davam edən vətən müharibəsi zamanı Ermənistan silahlı qüvvələri tərəfindən Azərbaycanın yaşayış məntəqələrinin artilleriya atəşinə tutulması nəticəsində məktəb binalarına da ciddi ziyan dəyib. Düşmənin atəşə tutduğu digər rayonlarda olduğu kimi Ağdamda da dəyən ziyanın aradan qaldırılması üçün təmir bərpa işləri davam etdirilir. Birinci Baharlı qəsəbə tam orta məktəbinin binasında təmir bərpa işləri yekunlaşmaq üzrədir. Ağdam rayonunun Baharlı qəsəbəsində erməni toplarından zərər çəkmiş məktəbin bərpası ilə məşğuluq. Məktəb tamamilə demək olar ki, dağılmışdı. Yenidən biz onu bərpa edirik və yaxın zamanlarda məktəbin şagirdlərin istifadəsini verməyə qüvvəmizlə çalışırıq. Qeyd edək ki, müharibə zamanı 1-ci Baharlı qəsəbə tam orta məktəbində mərmi partlaması nəticəsində 3 sinif otağı dağılmış, korpus binalarının dam örtüyü sıradan çıxmış, məktəbə xeyli ziyan dəymişdi. Artıq dağılmış hissədə hörgü, tavan, döşəmə işləri yekunlaşıb, suvaq işləri görülür. Korpusun birinin dam örtüyü bərpa edilib, digərində də iş aparılır. Məktəbdə təmir işlərinin mart ayının sonuna qədər başa çatdırılması nəzərdə tutulub. Bizim məktəbimiz 2006-cı ildən məcburi köçkünlər üçün tikilmiş məktəblər layihəsində 2006-cı ildən fəaliyyət göstərir. 44 günlük vətən müharibəsi gedişində Ağdamda bir neçə məktəblər dağılmışdır ki, bizim məktəb ən çox zərər görmüş məktəbdir. Və gördüyümüz kimi, məktəbdə hazırda təmir tikinti işləri davam etdirilir və dərslərimiz distant formada gedir və tez bir zamanda artıq məktəbimiz təhvil veriləcək ki, biz yəni əyani formada dərslərimizi davam elətdirəcək. Qeyd edək ki, müharibə zamanı ermənilərin dinç yaşayış məntəqələrini atəşə tutması nəticəsində ümumilikdə Ağdamda 17 məktəb binasına, 1500 yaşayış evi və obyektlərə ziyan dəyib.